Bərdə rayonunda aminal partlayıcı vasitəsi partlayıb. Hadisə Arabaçılar kəndində qeyd alınıb. Belə ki, partlayıcı vasitə olan aminal ehtiyatsız davranma nəticəsində gəncin əlində partlayıb. Nəticədə o və həyat yoldaşı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hər iki yaralı rayon mərkəzi xəstəxanasına yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, aminal partlayıcı vasitədir. Ondan qanunsuz ov zamanı istifadə olunur. Nətər oldu siz? Səsə işləyiniz yardımıyır. Səsə gəlir, partlayıcı gəlir. Yardımcı önü nə oldu? Yerdə yıxılmışdılar. Yıxılırlar yerə, tamam, su püsürlər. Reanimatoloq Bayramova idi. Hadisə ilə bağlı məlumat verərdiniz, xəstənin vəziyyətini? Hadisə təxminən 2 saat bundan əvvəl o baş verirdi. Xəstənin əlində partlayıcı maddə partlayıb və xəstə onun nəticəsində də xəsarət alaraq Bərdə rayon travmatologiya şöbəsinə köçürülüb. Orada ilkin yara birincilik ilkin işlədikdən sonra reanimasiya şöbəsinə travmatik şok diaqnozundan köçürülübdür. Hazırda xəstənin vəziyyəti ağır stabildir. Mane və malicələri davam etdirilir. Xəsarətləri deməli 5-ci sol sağ yuxarı ətrafın 5-ci barmağının travmatik amputasiyası, sağ gözün travmatik zədələnməsi, bədənin müxtəlif nahiyələrinin qərpə yarası.